Salam əziz dostlar, bu gün mən sizə yerin günəş ətrafında və yerin öz oxu ətrafında hərəkəti və onun coğrafi nəticələri haqqında demək 20 sualdan ibarət quiz izah edəcəm. Demək, keçək suallara görək bizim birinci sualımız nədir, bizdən nə tələb olunur. Demək, sual belədir. A və B məntəqələrinin yerləşdiyi saat qurşaqları və yerli vaxt fərqini müəyyən edin. İlk öncə, təbii ki, biz demək, A və B məntəqələrinin yerləşdiyi saat qurşaqlarına baxaq. Görək, A və B məntəqələr hansı saat qurşağında yerləşir? Bir, gördüyümüz kimi, hər ikisi şərq tərəfdədir, yəni sağdadır. Şərq tərəfdə olanda, demək, verilən məntəqələrin dərəcə torlarını, məsələn, coğrafi uzunluqlarını belə deyək, daha doğrusu, bir saatin qiymətinə, yəni 15-ə vururduq, bildiyimiz kimi yer kürəsi bir saata 15 dərəcə dönür, çünki 24 saata 360 dərəcə fırlanır. Bunları artıq biz bilməliyik, əgər bu mövzunu keçmiş isə. Ki, demək, 50 dərəcə şərq uzunluğu 15-ə böləndə 3 dəfə eləyir, demək, burada 45, qalıq 5 qalır. Bizdən nə tələb edir? Yerləşdiyi saat qurşaqları. Saat qurşağı, baxırıq ki, bölmə zamanı qalıq 7,5-dən kiçik olduğu üçün, yəni 45 dərəcə şərq uzunluğuna, yəni 3-cü saat qurşağına yaxındır. Bu, deməli ki, elə məntəqə 3-cü saat qurşağında yerləşir. O zaman A məntəqəsinin 3-cü saat qurşağında yerləşdiyini təyin etmiş oluruq. Digər ikinci məntəqəmiz 120 dərəcə şərq uzunluğundadır. 120-nə 15-ə böləndə, demək, 8 dəfə eləyir, tam şəkildə bölünür, burada qalıq alınmır. Elə bu, deməkdir ki, məntəqə 8-ci saat qurşağındadır. B məntəqəsi yerləşir 8-ci saat qurşağında. Qeyd elədik bunu. İndi deyək ki, məntəqələrin yerləşdiyi saat qurşaqları və yerli vaxt fərqlərini müəyyən edin. Yerli vaxt fərqinə nəzər salsaq, görək ki, məntəqələr arasında nə qədər zaman fərqi var. Demək, biri 120 dərəcə şərqdədir, digər isə, demək, 50 dərəcə şərqdə, 120-50 arasındakı fərq nə qədərdir? Deməli, baxırıq buradan, 70 dərəcə fərqləri var, 70 dərəcə. Biz istəyirik, bunu əsasən dəqiqə ilə də hesablaya bilərik, dərəcə ilə də. Məsələn, dəqiqə ilə hesablayanda nəzərə alacağımız şey odur ki, 1 dərəcə yer kürəsi fırlananda 4 dəqiqə zaman keçir. Çünki 15 dərəcəni 1 saata, yəni 60 dəqiqə fırlanır. 60 dəqiqəni 15 dərəcəyə böləndə 1 dərəcəyə 4 dəqiqə zaman düşür. Biz bunu dəqiqə ilə də hesablaya bilərik ki, burada demək 70 dərəcəni dəqiqəyə vursaq, demək 280 dəqiqə edir. Sonra onu saata, yəni 60-a bölmələ saata da çevirə bilərik. Amma daha asan yolu necədir? Daha asan yolu odur ki, biz bilək ki, demək, 70 dərəcənin daxilində neçə saat mövcuddur? Həmin ədədi 15-ə bölək. Demək, 70-in içində 15 4 dəfədir. 60 qalıq, 10 qalır. Bu zaman 10 dərəcə qalıq olduqda biz həmin dərəcəni dəqiqəyə çevirib obyektlər arasında yerli vaxt fərqini təyin edə bilərik. 1 dərəcəmiz 4 dəqiqədir, 10 dərəcəmiz də onun 4 mislinə bərabərdir. Burada 40 dəqiqədir. Onda obyektlər arasında yerli vaxt fərqi 4 saat 40 dəqiqədir. Buradan baxırıq, demək, obyektimiz biri 3-cü saat qurşağında, digəri 8-ci saat qurşağında yerləşir. Obyektlər arasında da 4 saat 40 dəqiqə zaman fərqi var. Yəni, bizim cavabımız onda olmuş olur C variantı. Keçək indi ikinci suala. Yerin orta fırlanma sürəti 1281 km/saat olduğu paraleldə B və T şəhərləri arasında məsafə, demək, 7686 kilometrdir. Bu, B şəhərində gecə yarı olduğu vaxt ondan şərqdə yerləşən T şəhərində saat neçə olar? Demək, biz buradan ilk öncə nəyə baxırıq? Yerin orta fırlanma sürətinin 1281 kilometr olduğuna nəzər yetirik. Bilirsiniz ki, orta fırlanma sürəti əsasən 1 saata görə təyin olunur. Ki, məsələn, avtomobillərdə də bəzən deyirik, məsələn, saatda 180, 220 və s. Yəni, hərəkət sürəti belə təyin olunur ki, 1 saata nə qədər hərəkət edir? Yer kürəsi 1 saata, demək, 15 dərəcə dönür. Bu, təbii ki, bizdə kilometrlə verilib. 1 saata 1281 kilometr hərəkət edir. Bu, o deməkdir ki, yer kürəsi 15 dərəcə dönəndə 1281 kilometr yol qət etmiş olur bu paralel üzərində. Demək, onda biz buradan həm paralelin bir dərəcəli qiymətini də təyin edə bilərik. Məsələn, və yaxud da ki, məsələn, məntəqələr arasındakı məsafəni də təyin edib, 15 dərəcə əsasən 1281-dirsə, məntəqələr arasında
demək, yəni 7686 kilometr məsafəyə nə qədər uyğun gəlir və yaxud 1 dərəcəsinin qiymətini də təyin edə bilərəm. Bu paralel üzrə, madam 15 dərəcə yer kürəsi dönəndə 1281 kilometr yol qət olunmuş olursa, yer üzü ətrafında fırlanırsa, demək 1 dərəcə yer kürəsi fırlananda neçə kilometr məsafə dönmüş olur? Bu da demək, 1281-i 15-ə böləndə 1 dərəcəyə düşür, 85.4 kilometr. Demək, burada 1 dərəcənin qiyməti 85.4 kilometrdir. İndi obyektlər arasında baxıram, nə qədər məsafə var? 7686 kilometr. Həmin o 7686 kilometri, yəni ki, ümumi məsafəni 1 dərəcəlik paralel qövsün uzunluğuna bölsəm, yəni burada görünür ki, bu paralel 40 dərəcə şimal enliyində yerləşir. Çünki yalnız 40 dərəcə şimal enliyində 1 dərəcəlik paralel qövsün uzunluğu, yəni meridianlar arasındakı 1 dərəcəlik paralel qövsün uzunluğu 85.4-dür. Bu hardan meydana gəlir? 40 dərəcəlik paralelin uzunluğu 30744-dür. Bütün paralel çevrəsinin dərəcə qiyməti də 360-dır. 360-a 30744-ü böləndə təbii ki, 1 dərəcədə 85.4 düşür. Bu zaman mən 7686 kilometri 86.6-ya bölüm. Təbii ki, bu riyazi qaydaya görə düz deyil. Hər iki tərəfini ona vursam. Demək, o zaman bu vergül buradan itmiş olur. Bunlar sadə şeylərdir. Böləndə burada 90 dərəcəli bir coğrafi uzunluq fərqi alacaq. Demək, mənim onda belə çıxır ki, məsələn, Greenwich-imlə burada gördüyümüz kimi yerin orta fırlanma sürəti deyir ki, 1281 km/s olduğu paraleldə B və T şəhərləri arasında məsafə 7686 km-dir. B şəhərində gecə yarı olduğu vaxt ondan şərqdə yerləşən T şəhərində, daha doğrusu burada Greenwich-ə ehtiyac yox idi, məsələn, hər hansı bir məntəqə olsun burada. Biz deyək ki, məntəqənin biri hər hansı bir coğrafi uzunluqda yerləşir. İkinci dəyişək. Demək ki, məntəqənin biri hər hansı bir coğrafi uzunluqda yerləşir. Digəri ondan neçə dərəcə şərqdədir? 90 dərəcə şərqdədir. Demək, biri B şəhəridirsə, digəri T şəhəridir. Aralarında 90 dərəcə fərq var. 90 dərəcə fərq var və 40 dərəcəlik paralel üzərində. Əgər B şəhərində gecə yarıdırsa, deməli, bu o demək ki, B şəhərində 0-0-dır. Yəni, 24-0 olur. A şəhəri ondan 90 dərəcə, T şəhəri ondan 90 dərəcə sağda olduğuna görə, görək onda saat neçə ola bilər? Bildiyimiz kimi, obyektlər arasında 90 dərəcə fərq varsa, onu biz saata çevirə bilərik. Bir saatimizin qiyməti neçə dərəcədir? 15 dərəcə. Bəs 90 dərəcə obyektlər arasında fərq varsa, o zaman onlar arasında neçə saat zaman fərqi var? Buradan tənasib kimi kənar adlar, orta adlarına vursaq, o zaman 15x bərabərdir 90 dərəcə, o zaman x bərabər olacaq 6. Demək, obyektlər arasında 6 saat fərq var. Əgər bunda 0-0-dirsə, onda belə çıxırsa T şəhərində səhər 6-0-0 olar. Yəni, cavabımız D variantı olmuş olur. İsə üçüncü sual. Üçüncü sual belədir. Coğrafi koordinatı 40 dərəcə şimal enliyi, 4 dərəcə qərb uzunluğu olan Madrid şəhərinə nisbətən günəşin 7 saat 52 dəqiqə tez çıxdığı məntəqə ilə Bakı şəhəri arasındakı yerli vaxt fərqini və bu məntəqənin yerləşdiyi saat qurşağını müəyyən edin. İlk öncə biz Madrid şəhərinin koordinatını qeyd eləyək. Demək, Madrid şəhəri ekvatordan 40 dərəcə şimaldadır. Və Greenwich meridianından da 4 dərəcə qərbdədir. Bu Greenwich meridianı Madrid 4 dərəcə qərb zonunda yerləşir. Deyir ki, Madrid şəhərindən 7 saat 52 dəqiqə günəşin tez çıxdığı. Burada baxırıq. 7 saat obyektlər arasında 7 saat 52 dəqiqə zaman fərqi varsa, onda obyektlər arasında neçə saat zaman fərqi var? Onu təyin etməyə çalışaq. Bildiyimiz kimi 1 saat 15 dərəcədir. 7 saatda demək 105 dərəcəyə bərabər olur. Buradan saatın qiyməti 105 dərəcədir. 52 dəqiqə bəs neçə dərəcə etmiş olur? 1 dərəcə 4 dəqiqədir. 52 dəqiqə bəs neçə dərəcədir? X dərəcə etmiş olur. 52-ni biz 4-ə bölsək, o zaman neçə alacaq? 13 alacaq. Yəni, burada belə çıxır ki, saat 7 saat 105-dir. Üzərinə əlavə etməliyik neçə dərəcə? 13 dərəcə. Çünki orada əlavə dəqiqə də var. 13 dərəcə gələndə onda belə çıxır ki, obyektlər arasında 118 dərəcə fərq mövcuddur.
O zaman mən bu Madrid şəhərindən obyektin 118 dərəcə şərqdə olduğunu bilirəm. İndi Madriddən 118 dərəcə sağ tərəfə şərqə getsəm, Madrid 4 dərəcə qərbdədir. Bilirsiniz ki, onun 4 dərəcəsi 0-a qədər məsafə edir. O zaman həmin obyekt 114 dərəcə şərq zonunda uzunluğunda olmuş oldu. Çünki 4 dərəcəsi artıq bu qərb yarım kürəsində qaldı. 0-dan sağa 114 dərəcə şərq zonunda yerləşir obyekt. Deyir ki, həmin şəhər ilə Bakı şəhəri arasında yerli vaxt fərqi. Bakı da 50 dərəcə şərqdədir. Bakı 50 dərəcə şərqdədirsə, o zaman Bakıya uyğun məntəqə demək oldu 114 dərəcə şərqdə, Bakı da oldu neçə dərəcə şərqdə? 50 dərəcə. 114 ilə 50 arasında neçə dərəcə fərq var? Demək, 4-dən 0, 11-dən də 5 çıxanda neçə eləyir? Demək, 6 eləyir. 64 dərəcə obyektlər arasında fərq var. Bakı ilə həmin məntəqə arasında 64 dərəcə fərq var. Və deyir, bu məntəqənin yerləşdiyi saat qurşağını müəyyən edin. Təbii ki, birinci Bakı ilə yerli vaxt fərqini tapaq. Ədədi 15-ə bölsək, demək, 4 dəfə edir 60. Niyə? Çünki 1 saat 64 dərəcə fərq var. 1 saatin qiyməti 15 dərəcədir. Yəni, dünya 1 saatə 15 dərəcə dönür. 64 dərəcə obyektlər arasında fərq var. Yəni, biri digərindən 64 dərəcə daha tez, daha irəlidədir, belə deyək. O zaman görüm, onlar arasında neçə saat zaman fərqi yarana bilər. Bu səbəbdən 15-ə böldüm. 4 saat, burada əsas, yəni 4 dənə 15 var, 4 saata bərabərdir. 60 saniyə qalıb 4 qalır, 4 dərəcə. 4-ü də, demək, o 1 dərəcənin qiyməti 4-ə vuranda 16 dəqiqə etmiş olur. Obyektlər arasında 4 saat 16 dəqiqə demək, zaman fərqi olmuş olur. İndi sonuncu tapşırığı yerinə yetirək bu sualda. Deyir ki, bu məntəqənin yerləşdiyi saat qurşağını müəyyən edin. Məntəqə 114 dərəcə şərqdədir. 114 dərəcə şərqdə. Obyektin saat qurşağını tapmaq üçün obyektin dərəcə qiymətini 1 dərəcənin qiymətinə, yəni 15-ə bölmək lazımdır. O zaman 7 eləyir. 7 dəfə 105. Onda, demək, 4 təbii ki, 5-dən kiçikdir. Demək, 14-dən 5 çıxanda 9. Burada da demək, 9 dərəcə obyektlər arasında fərq var. Gördüm ki, qalıq 7,5-dən böyükdür. Bilirsiniz ki, 2 saat qurşağı arasında ümumilikdə 15-15 fərq olur. Onun yarısı 7,5-i soldakı saat qurşağına, 7,5-i sağdakı saat qurşağına aid olur. Əgər qalıq 7,5-dən böyüksə, deməli, sağdakına daha çox yaxınlaşıb. İndi məcburuq bunun üzərinə onda bir əlavə eləyək, sağdakına yaxınlaşdıraq, 8-ci saat qurşağına. Demək, obyekt Bakı ilə yerli vaxt fərqi, demək, 4 saat 16 dəqiqədir və həmin obyekt 8-ci saat qurşağında yerləşmiş olur. Burada cavabımız olacaq A variantı. Keçək 4-cü suala. Demək, 45 dərəcə şimal enində qütb qulduzunun görünmə bucağı ilə günəş şualarının düşmə bucağının bərabər olduğu vaxt günəş verilən ölkələrdən hansında zenitdə ola bilər? Demək, 45 dərəcə şimal enliyində qütb ulduzunun görünmə bucağı. Biz bilirik ki, məntəqə neçə dərəcə şimal enliyindədirsə, deməli, qütb ulduz da həmin coğrafi enlikdə yerləşir. O zaman mən, demək, həmin obyekti təsvir eləməyə çalışıram. Bu, ekvator xəttim. 45 dərəcə şimal enliyim. 45 dərəcə şimal enliyində qütb ulduzu neçə dərəcə düşür? Elə 45. Niyə? Çünki 45 dərəcə şimal enliyi ilə şimal qütbü arasında 45 dərəcə fərq var. Bildiyimiz kimi qütb ulduzu şimal qütbünə 90 düşür. 45 dərəcə şimal enliyində ondan 45 dərəcə aşağıdadır. Onda 90-dan yəni uzaqlıqdadır. Çünki şimal qütbü ilə 45 şimal enliyi arasında 45 dərəcə fərq mövcuddur. Bu ara fərqini, məsafə fərqini çıxanda 90-dan demək, o zaman elə obyektin üzərinə 45 dərəcə düşür. Yəni, bu qayda elə eynidir. Yəni, məntəqə neçə dərəcə şimal enliyindədirsə, o zaman qütb ulduzu da həmin məntəqənin üzərinə eyni bucaq altında düşmüş olur. Onda belə çıxır ki, qütb ulduzunun görünmə bucağı elə obyektdə neçə dərəcədir? 45 dərəcə. Deyir, bu zaman görünmə bucağı ilə günəş şualarının düşmə bucağı bərabər olarsa. Onda belə çıxır ki, bu obyektin üzərinə günəş şuası da 45 dərəcə bucaq altında düşür. Hər ikisi bir-birinə bərabərdir. Onda mən düşünürəm, nə zaman 45 dərəcə şimal enliyinə günəş şuası 45 dərəcə bucaq altında düşər? Çünki məndən günəşin zenitdə olduğu ölkəni soruşur. Mən təxmini bilməliyəm ki, günəş
hansı coğrafi yerlikdədir, ona uyğun ölkəni təyin etmiş olur. Bəlkə günəş şimal tropikindədir, bəlkə ekvator üzərində, yaxud da cənub tropikin üzərində. Əgər cənub tropikin üzərində və ona yaxın olsa, Avstraliyanı seçməliyəm. Deyək ki, şimalda olsa, məsələn, Meksikanı, Misri seçməliyəm. Əgər ekvator üzərində olsa, İndoneziyanı seçməliyəm. O zaman yəni, bu dövlətlərdən hansı biri ola bilər. O zaman mən günəşin düşmə bucağına aid düsturdan günəşin hansı coğrafi yerlikdə zenitdə ola biləcəyini təyin etməyə çalışıram. Günəşin düşmə bucağına aid düstur belədir. Maksimum 90 dərəcə düşə bilər ki, məntəqənin günəşdən məsafəsi buna təsir edir. Məntəqənin coğrafi enliyi, günəşin düşmə bucağına aid düstur, plus minus günəşin zenitdə olduğu enlik bərabərdir düşmə bucağı. Düşmə bucağı. İndi məntəqəyə müəyyənləşdirmişəm ki, əgər 45 dərəcə şimal enliyinə qütb ulduzunun düşmə bucağı ilə günəşin düşmə bucağı eynidirsə, deməli, hər ikisi 45 düşür, çünki qütb ulduzu 45-dir və bu dəyişməzdir. O zaman bu düşmə bucağının cavabı 45-dir, bu bərabərlikdə. Demək, məntəqə də neçə dərəcə şimal enliyindədir? 45 dərəcə şimal enliyində. İndi düşmə bucağını 45 almaq üçün, deməli, mötərəzi daxilindən də 45 çıxmalıdır. Çünki 90-dan 45 çıxanda 45 almalı ki, 45-dən 45 çıxım və bərabərlikdə 45 dərəcəlik alınmış olsun. Əgər məntəqə 45 dərəcə şimal enliyindədirsə, deməli, günəş sıfırdadır. Çünki sıfırı üzərinə gəlsə də, çıxsaq da 45 alınır. 45, 90-dan da 45 çıxanda bərabərlikdə 45 dərəcəlik bucaq alınır. Və bu nəticəyə gəlirik ki, onda belə çıxır ki, günəş ekvator üzərində zenitdədir ki, 45 dərəcə şimal enliyinə günəş şüası 45 düşür və bu da qütb ulduzunun düşmə bucağına bərabər olmuş olur. O zaman baxıram, hansı ölkə ekvator üzərindədir, yəni 0 dərəcəlik paralel üzərindədir, yəni İndoneziya dövlətidir və bizim cavabımız olur o zaman B variantı. Sonra 5-ci sual. Aşağıdakı hansı paralel üzərində 100 km şərqə doğru hərəkət etsək, daha çox yerli vaxt fərqi yaranır. Yenə bildiyim qaydanı tətbiq edək. Demək, burada biz nə öyrənirik? Biz bilirik ki, yer kürəsi kürə şəklində olduğu üçün, demək, paralellər ekvatordan qütblərə doğru kiçilir. Meridianlar da yerin mərkəzində ara məsafəsi geniş olsa da, ekvatordan qütblərə doğru getdikcə meridianlar da bir-birinə yaxınlaşır və nəhayət qütblərdə birləşmiş olur. Və bu səbəbdəndir ki, yerin mərkəzində bu hissədə ekvator boyu ərazilərdə sıfır enliyində bir dərəcəli paralel qövsünün uzunluğu 111 kilometrə bərabərdir. Əslində, 111 tam onda üstü. O da hardan alınır? Ekvatorun uzunluğu 40.076 kilometrdir. Ekvatorun çevrə dərəcə qiyməti isə 360-dır. 40.076-nı 360-a böləndə, təbii ki, bir dərəcəyə 111 tam onda 3 alınır. Biz yuvarlaq olsun deyə adətən məsələlərdə 111 kilometr götürürük. Deməli, ekvatorda insan bir dərəcə yerini sağa və ya sola dəyişərsə fərq etməz, 111 kilometr məsafə qət etməlidir. Əgər bu insan, deyək ki, bu paralel üzrə 100 km məsafə qət edibsə, bu o demək ki, 111 km-dən az məsafədir. Yəni, cavab birdən kiçidir. Təxminən 0.9 dərəcə məsafə qət edib. Deyək ki, məntəqə təxminən 80 dərəcə şimal enliyində olarsa. 80 dərəcə şimal enliyində 1 dərəcənin qiyməti daha qısadır, çünki paralel qısa meridianlar bir-birinə yaxındır. 19 tam onda 4 kilometrdir, 1 dərəcənin qiyməti. Təbii ki, biz 100 kilometri 19 tam onda 4-ə, yəni təxminən 20-yə bölsək, 5 dərəcə almış olacaq. 5 dərəcədən biraz artıq edir. 5 dərəcə. Deməli, burada obyektlər bir-birinə yaxın olduğu üçün biz şərqə və ya qərbə hərəkət etsək, o zaman daha çox dərəcə fərqi alınacaq. Obyektlər arasında da nə qədər dərəcə fərqi çox olarsa, o zaman zaman fərqi də bir o qədər çox olar. Yəni, burdan da biz bir şey anlaya bilərik ki, burada meridianlar bir-birinə yaxın olduğu üçün mən qərbdən, məsələn, mərkəzdə qərbdən şərqə deyək ki, bu qədər məsafə qət elədim. Bu qədər məsafə. Bu qədər məsafədə yalnız misal 2 meridian arasındakı məsafəni qət etmişəm, amma eyni qədər həmin məsafəni şimal qütbünə və ya cənub qütbünə yaxın getsəm, o zaman mən bir neçə misal, deyək ki, meridian keçmiş ola bilərəm
Yəni, çünki meridianlar bir-birinə yaxınlaşır və bu da daha çox dərəcə fərqinə və yaxud da ki, daha çox saat fərqinə şərait yarada bilər, belə deyək. Bu, sualımızın məhz bu səbəbdən cavabı belədir. Aşağıdakı hansı paralel üzrə 100 km şərqə doğru hərəkət etsək, daha çox yerli vaxt fərqi yaranar qütbə yaxın məntəqədə. Təbii ki, cavabımız 70 dərəcə cənub enliyi olmuş olacaq. Yəni, qütblərdə meridianlar arasındakı məsafə yaxın olduğu üçün, biz meridianlar arasında dərəcə fərqi daha çox kəsildiyi üçün, o zaman vaxt fərqi də çox olmuş olur. Bu səbəbdən məhz Y variantını seçdik. İndi isə 6-cı sual. Yaz gecə gündüz bərabərliyi günü günəş şüalarının 50 dərəcə bucaq altında düşdüyü şimal və cənub enlikləri arasında məsafə xəritə üzərində 20 cm-dir. Həmin xəritənin miqyasını tapın. Yaz gecə gündüz bərabərliyi günü günəş hardadır? Yaz gecə gündüz bərabərliyi günü günəş ekvator üzərində zenitdədir. Çünki yaz gecə gündüz bərabərliyi günü 21 mart tarixidir və günəş ekvatora 90 dərəcə bucaq altında düşür. Deyir, bu gün günəş şüalarının 50 dərəcə bucaq altında düşdüyü şimal və cənub. Bu, elə də çətin bir məsələ deyil. Bildiyimiz kimi, həmin məntiqə ekvatordan 40 dərəcə uzaqda olmalıdır. Yəni, biri 40 dərəcə şimalda olmalıdır, ki, biri 40 dərəcə cənubda. Ki, ekvatordan 40 dərəcə uzaqlıq fərqi yarananda həmin obyektlərin üzərinə 50 dərəcə düşmüş olur. Çünki ekvator üzərində 90 düşür, obyekt ekvatordan 40 dərəcə uzaqdadır ki, 90-dan 40 çıxanda, yəni 50 dərəcə buza qalmış olsun həmin coğrafi enliklərdə. Yəni, obyektlərim 40 dərəcə şimal və 40 dərəcə cənubdur. Düsturdan da bunu tətbiq eləyə bilərəm. 90 çıxılsın. Məntəqənin coğrafi enliyini bilmirəm, amma plus minus günəşin zenitdə olduğu enliyi ekvatordur, 0 dərəcədir yaz gecə gündüz bərabərliyi günü və həmin məntəqəyə günəş şüaları 50 dərəcə düşüb. Bu 0 olduğuna görə x-in qiyməti avtomatik olaraq 40 olur ki, 90-dan 40 çıxanda 50 qalsın. Belə, mən tapdım, məntəqələrim 40 dərəcə şimal və 40 dərəcə cənubdur. Deməli, məntəqələr arasında neçə dərəcə fərq var ümumilikdə? 80. Çünki biri şimal, biri cənubda olduqları toplayıram. Və topladığımda gördüm ki, obyektlər arasında 80 dərəcə fərq var. 80 dərəcə fərq meridianın istiqamətindədir. 111-ə vurduqda 1 dərəcəsinin qiymətinə cavabımız 8880 km olmuş olacaq. Deməli, obyektlər arasında bu qədər fərq var. O zaman mən həqiqi məsafəni tapmışam. 8880 km. Mənə xəritədəki məsafə verilib, 20 cm. Xəritədəki məsafəyə, demək, xəritədəki uzunluğa, həqiqi uzunluğu bölmüş olsam, 20-yə bölmüş olsam, o zaman mən miqyasını təyin etmiş olaram. Bu zaman sıfırlar ixtisar 888-i 2-yə böləndə 444 almış olacaq. Bu, təbii ki, 444 km-dir. 444 km əsasən miqyasını biz demək, ədədi miqyasa çevirsək, yəni santimetrlə ifadə etsək, onun yanında nisidən sıfır yazmış olacaq 5 dənə, çünki 1 kilometr 100 min santimetrə bərabər olmuş olur. O zaman bizim miqyasımız 44 milyon 400 min kilometr olmuş olacaq. Bu cavab, yəni burada C variantı olmuş olur. İndi isə keçək növbət suala. Yedinci sualımıza. Yedinci sualda uyğunluğun pozulduğu sıranı soruşur. Deyir, Ankara 40 dərəcə şimal enliyindədir. Günəşin düşmə bucağı, yəni burada məntiqənin coğrafi enliyidir. Günəşin düşmə bucağı 73,5, günəşin zenitdə olduğu enlik isə 23,5-dir. Yəni bu deməkdir ki, günəş 23,5 dərəcə şimal enliyində zenitdə olanda Ankara şəhərinə günəş şüaları 73,5 dərəcə bucaq altında düşür. Bu doğrudursa, təbii ki, biz bunu doğru götürəcəyik. İlk öncə təbii ki, onu yoxlamalıyıq. Demək, belə. Birinci başlayaq Ankara şəhərinin harada yerləşdiyindən. Bu 40 dərəcə şimalda yerləşir. 23,5 dərəcə şimal enliyi şimal tropik xəttidir. 23,5 dərəcə şimal. Günəş burada zenitdə olanda yay gündönümü olur. 22 iyun tarixi, təbii ki. Baxıram, Ankara şəhəri 40 dərəcə şimaldadır. Ankara. Nə qədər dərəcə fərqləri var? İki obyekt arasında. İkisi də şimaldadır. 40 dərəcə şimaldan 23,5 çıxanda 16,5 edir. Onlar arasında 16,5 fərq var. Deməli, Ankara günəşin zenitdə olduğu enlikdən, tropikdən 16,5 dərəcə şimaldadır. 90-dan 16,5 çıxanda 73,5 edir. Düsturdan da tətbiq eləyə bilərəm. 90 çıxılsın. Məntəqənin coğrafi enliyi neçə dərəcə şimaldır? 40 dərəcə şimal. Günəş də şimaldadır. 23,5 şimal. Bərabərdir düşmə bucağı. O zaman 40 dərəcə 23,5 çıxıb
16.5 aldıqdan sonra 90-dan çıxanda yenə bərabər idi, 73.5 alınacaq və birinci cavabımız düzdür. Onda belə çıxır ki, bizdə birinci cavabla başlayan variantları çıxacaq. Nə üçün? Çünki bizə uyğunluq pozulmuşdur soruşur. Düzdürmü? Keçək indi ikinciyə. Mexiko şəhəri, demək, 19 dərəcə şimal indində yerləşir. Baxıq, demək ki, Mexiko 19 dərəcə şimaldadır. Günəş onun üzərinə 47.5 dərəcə bucaq altında düşüb və həmin gün günəş cənub tropik xəttində olub. 23.5 cənub enliyində olub. Bu zaman baxıram. Mexiko, demək 19 dərəcə şimalda, günəş 23.5 cənubdadır. Toplayanda nə qədər fərqlər eləyir? Demək 23.5 dərəcə 19 dərəcə. 5 demək 2 burada demək olacaq, demək 3 o da 1 4. 42.5 dərəcə fərqlər var. 42.5. Onda biz 90-dan 42.5, yəni bura 90 düşür. Mexiko şəhəri günəşin zenitdə olduğu cənub tropikindən nə qədər uzaqdadır? 42.5 dərəcə uzaqdadır. Onda təbii ki, onun üzərinə 90-dan 42.5 dərəcə daha az işıq və istilik düşəcək və bundan da 42.5 çıxanda cavabımız neçə olacaq? Demək, 47.5 olacaq. Deməli, bu da düzgün cavabdır. Onda 2 olan variantlarda əsasən biz çıxacaq. Bizim cavabımız Y variantı olar yəqin ki, amma hər ehtimala bir də yoxlamış olaq, ola bilər ki, sualda nəsə yanlışlıq olsun. Demək, sonra Cakarta şəhərinə baxırıq. Cakarta şəhəri 7 dərəcə cənub enliyində yerləşir. Onun üzərinə günəş şüası 90 dərəcə bucaq altında düşüb və günəş həmin gün 7 dərəcə şimaldadır. Təbii ki, günəş məntəqə hansı enlikdədirsə, yalnız məntəqə yəni hansı enlikdədirsə, yalnız həmin enlikdə məntəqənin üzərinə günəş şüası 90 dərəcə bucaq altında düşə bilər ki, günəş də həmin enlikdə zenitdə olsun. Yəni günəş 7 dərəcə cənub enliyində zenitdə olmalı idi ki, Cakarta şəhərinin üzərinə 90 dərəcə düşsün. Deməli, günəş 7 dərəcə şimalda olanda Cakarta üzərində 90 düşə bilməz. Aralarında gördüyümüz kimi məntəqənin enliyi ilə günəşin zenitdə olduğu enlik arasında 14 dərəcə fərq var. Deməli, 90-dan 14 dərəcə daha az işıq və istilik düşməli idi. O zaman bizdə yanlışın biri 3-dür. Çünki dediyimiz kimi 76 dərəcə düşməli idi. Burada 76 olmalı idi. 14 dərəcə aralarında fərq var. Sonra keçək Moskva şəhərinə. Moskva demək 56 dərəcə şimaldadır. Günəş şüaları 10 dərəcə şimalda. Burdan qeyd eləyək. Demək ekvatordan günəş 10 dərəcə şimalda zenitdədir. 90 dərəcə bura düşür. Moskva şəhəri isə demək neçə dərəcə şimaldadır? 56 dərəcə şimaldadır. Aralarında neçə dərəcə fərq var? Görürük ki, burdan 46 dərəcə fərq var. 46 dərəcə fərq olduğu halda, demək, burdan təbii ki, 90-dan 46-nı çıxmalıyıq. 90-dan 46-nı çıxanda neçə olacaq? 4 burdan, demək, 4 də burdan. Bu düzgündür, bu düzgündür. Qaldı 5-ci Santiago. 33 dərəcə cənub enliyi, 50 dərəcə, demək, 33 dərəcə cənub enliyi. Burada Santiago şəhəri yerləşir və günəş 10 dərəcə cənubdadır. Görək, ekvatordan 33 dərəcə cənub enliyində Santiago şəhərində günəş 10 dərəcə cənub enliyində zenitdə olduğu vaxt, 10 dərəcə cənub enliyində zenitdə olduğu vaxt Santiago şəhərinə nə qədər günəş işığı və istiliyi düşər? Gördüyümüz kimi obyektlər arasında neçə dərəcə fərq var? Demək, ikisi də eyni yarım kürədədir deyə, ikisi də cənubdadır deyə böyükdən kiçiyi çıxırıq. 23 dərəcə fərq var. Düsturdan tətbiq eləyək lab. Demək 33 dərəcə cənub, çıxaq 10 dərəcə cənub, bərabərdir, demək 23 dərəcə. 90-dan da 23-ü çıxanda neçə edəcək? Demək 67 alınmalı idi. Gördüyümüz ki, burada 57 alınıb. Təbii ki, bu da yanlışdır. Bu yanlış olduğu üçün, demək, bizim cavabımızın biri 3 olacaq. Bizim cavabımızın biri 3 olacaq. Biri isə, demək, nə olacaq? 5 olacaq. Amma 4-cü cavabımız düzgündür. 4-cü cavabımız düzgün olduğuna görə biz 3, 4 və 5-i götürə bilməyəcəyik. Çox təəssüf olsun. Yəni, burada bir yanlış 3-dədir, bir də 5-dədir. 3-dən 5-in
Digər tərəfdə burada gördüyümüz kimi birincidə də düzgündür. Bu sualda yəqin ki, uyğunluq pozulmuşdur, yox. Ola bilər fikir dağınıqlığından uyğunluğu soruşmaq istəmişik. Sadəcə ya da ki, cavabları yerləşdirəndə diqqətsizlik olub. Əslində bu sualda yalnız 2 dənə səhv cavab mövcuddur. Sonra keçək növbət suala. B məntəqəsində yerli vaxt 15:30-u göstərirsə, Y məntəqəsində qurşaq vaxtı ilə saat neçə olar? Baxırıq buradan, B məntəqəsində yerli vaxtla 15:30-dur. B məntəqəsinin harada olduğuna baxaq. Demək, B məntəqəsində yerli vaxtla 15:30-dur, B Greenwich-in üzərindədir. B Greenwich-in üzərindədir, B. 15:30-dur. 15:30. Deyir ki, demək, göstərirsə, Y məntəqəsində qurşaq vaxtı ilə saat neçə olar? Baxırıq, Y məntəqəsi 75 dərəcə şərqdədir. 75 dərəcə şərqdə Y məntəqəsi var. Aralarında nə qədər dərəcə fərq var? 75 dərəcə. 75 dərəcə, bildiyimiz kimi, 1 saatin qiyməti neçə dərəcədir? 15 dərəcə. Yəni, dünya 1 saatı 15 dərəcə fırlanır. Bu məntəqədən digər məntəqə yəni, arasında fırlanma müddəti neçə saatdir? 75 dərəcəni biz neçəyə bölməliyik? 15-ə bölməliyik. O zaman 75-i 15-ə böləndə cavabımız nə alınacaq? 5 alınacaq. Burada yəni obyektlər arasında 5 saat fərq mövcuddur. Demək, biz saat neçə olar? Təbii ki, birinci bunda 15:30-sa 5 saat Y daha sağda olduğuna görə Y daha irəlidədir. Neçə saat? 5 saat. O zaman 15:30-un üzərinə 5 saat əlavə edirik. Olur isə 20:30. Yəni, cavabımız olacaq hansı? Y variantı. Keçək növbəti 9-cu suala. Demək, 9-cu suala. Demək ki, belə. 9-cu sualımız belədir. 40 dərəcə şimal enliyi və 116 dərəcə şərq uzunluğunda yerləşən Pekin şəhərində saat 17:40-dır. Buradan 4270 km qərbdə olan məntəqənin hansı coğrafi uzunluğunda yerləşdiyini və orada yerli vaxt fərqini müəyyən edin. İlk öncə biz 40 dərəcə şimal enliyimizi təyin edək. Demək, ekvatordan 40 dərəcə yuxarıdadır. Pekin şəhəri neçə dərəcədə yerləşir? 116 dərəcə şərq uzunluğundadır. Deyək, Pekin buradadır. Demək, Pekin şəhəri. Pekində, demək, saat 17:40-dır. 17:40-dır Pekində. Deyək ki, buradan 4270 km qərbdə. Bildiyimiz kimi, bu 40 dərəcəli paralel üzrə hərəkətdir. Bu, paraleldə 1 dərəcə insan yerini sağa və ya sola dəyişərsə, 85,4 km demək, məsafə yerini dəyişmiş olur. O zaman nə edirik? Biz həmin o məsafəni, hansı ki, demək, neçə kilometrdir? 4270 km-dir. 4270 km-i biz bölməliyik neçəyə? 85,4-ə. Bu zaman cavabımız neçə alınacaq? 50 alınacaq, 50 dərəcə. O zaman belə çıxır ki, Pekin şəhərindən biz 50 dərəcə sola getmişik. Yəni, 116 dərəcədən 50 dərəcə sola, sıfıra, Greenwich tərəf gəlmişik deyə biz nə etməliyik? Həmin o 50 dərəcəni çıxmalıyıq. Pekin şərqdə olduğunda biz qərbə edəndə təbii ki, azaltmalıyıq dərəcəni, çünki sıfıra tərəfdir. Demək ki, burada cavabımız 66 dərəcə olacaq. Aralarındakı fərq 66 dərəcədir. O zaman biz gördük ki, obyektlər arasında 66 dərəcə fərq var. Bundan başqa nə istəyir bizdən? Deyir ki, yerləşdiyi coğrafi uzunluğu tapdıq. Uzunluq cavabımız hazırdır. Orada yerli vaxt fərqini müəyyən edin. Yerli vaxt fərqi nə qədər olur? Demək, orada yerli vaxt fərqini müəyyən edin. Yerli vaxt vaxtı, daha doğrusu, fərqini soruşmur, vaxtı müəyyən edin. Biz bunu 15-ə bölürük. 15-ə böləndə, yəni 66 dərəcə solda olan obyekt, demək, daha doğrusu, 50 dərəcə solda olan obyekt 66 dərəcə şərq uzunluğudursa, 66 dərəcə şərq uzunluğudursa, obyektlər arasında 50 dərəcə fərq var, düzdür. 50 dərəcə fərq varsa, o zaman biz nə edilmiş oluruq? Bu, artıq hissələri siləyik. Biz tapdıq ki, biri 66 dərəcə şərqdədir. 66 dərəcə şərq uzunluğundadır. Aralarında neçə dərəcə fərq var idi? 50 dərəcə. 50-ni bölsək 15-ə, 3 saat 45 dəqiqə, 45 dərəcə, 5 dərəcə qalıq. Bunda 4-ə vursaq, 20. Deməli, bunlar arasında 3 saat 20 dəqiqə zaman fərqi mövcuddur. Pekində neçədir? 17:40-dır. 17:40-dan
çıxacağıq 3 saat 20 dəqiqəni. Burada da 20 dəqiqə, burada 17-dən 4 çıxanda 14. Alınır, demək 14 20-dir. 66 dərəcə şərq üslubu 14 20. Cavabımız B variantı olmuş olur. Sonra növbəti sualımız 150 dərəcə şərq üslubunda yerləşən A məntəqəsində 21 mart 19:50 olarsa 160 dərəcə qərb üslubunda yerləşən B məntəqəsində yerli vaxt və ayın tarixini müəyyən edin. Birinci baxaq, obyektin biri 150 dərəcə şərqdədir. Düzdürmü? Şərq üslubunda. 180 dərəcə şərq uzunluğu ilə arasındakı məsafəsi nə qədərdir? 30 dərəcə. Obyektin digər hissəsi isə 160 dərəcə qərbdədir. 160 dərəcə qərb uzunluğunda. Onunla 180 dərəcə arasında nə qədər fərq var? 20 dərəcə. Deməli, bu obyektlər arasında ümumilikdə neçə dərəcə fərq var? 50 dərəcə fərq var, belə sır. Demək, birinci A məntəqəsinin qeyd eləyir. A məntəqəsi burada yerləşir. A məntəqəsində 21 mart tarixidir. Mart. Saat neçədir? Saat 19:50-dir. 19:50-dir. Təbii ki, obyektin biri ondan neçə dərəcə qabaqdadır? 50 dərəcə. 50 dərəcə irəlidədirsək, 50 dərəcəni 15-ə böləndə 3 saat, demək, 4-ə vursaq, 5 dərəcə qalıq qalır, 20 dəqiqə gəlir. 3 saat 20 dəqiqə ondan irəlidədir. Deməli, A-da 19:50-dir. 19:50-nin üzərinə 3 saat 20 dəqiqə gəlirəm. Demək, 50 dəqiqənin üzərinə 20 dəqiqə gələndə təbii ki 1 saat 10 dəqiqə gəlir. 10 dəqiqəni yazıram bura, 1 saata qalıq qalır. 19-un üzərinə 3 gələndə 22, o da 1, 23 edir. Deməli, 23 ondur. Həmin məntəqədə 23 ondur. Baxıraq, burada bir məntəqədədir. Təbii ki, bunda 21 martdır. Sağdakında onda sutkada geri olacaq. 21 mart. 20 mart olacaq, cavabımız 23-10. Nə üçün belə alındı? Həmişə şərqdəki biz qeyd edirik vaxt etibarilə irəlidədir. Amma gördüyümüz kimi, burada vaxt şərqdəkindən daha irəlidədir. Əslində, məntiq etibarilə şərqdəki ondan daha irəlidədir. Nə üçün? Çünki bir sutka artıq bunda tamamlanıb. Yəni, bunda saat irəlidir ki, bunda artıq sutka tamamlanıb. Bunda vaxt daha irəli gedib. Bunda 21 mart olub. Hələ bunu saatda geridir. 20 mart olub. Amma rəqəmsal olaraq görünən odur ki, bunda 23:10-dur. Bunda isə 19:50-dir. Birdən bunda 19:50 yox. Məsələn, 22:50 olsaydı. O zaman nə olardı? Məsələn, A məntəqəsində olsaydı 22:50. Aralarında nə qədər dərəcə fərqi var? Dedik, 50 dərəcə. O da 3 saat 20 dəqiqə zaman fərqidir. Biz onda B-ni tapanda B-nin üzərinə gələrdi 3 saat 20 dəqiqəni. Burada yenə 10 dərəcə alınacaqdı. 22-nin üstünə 3 gələndə 25, o da 1, 24. Cavab olacaqdı 00:10. Bax, belə olanda B məntəqəsinin saatı 00:10 olanda. Onda onların vaxt fərqi yoxdur. Artıq B-də də 21 mart olacaqdı. Niyə? Çünki o zaman B-də də vaxt artıq gəlib, demək, gecə yarını keçibdir, 10 dəqiqə irəliyib və növbəti ayın tarixi, yəni 21 mart başlayıb. Belə deyək də, şərqdəki vaxt etibarilə qərbdəkindən geridirsə, deməli, sutqada irəlidir. Əgər bu 180-ə yaxın məsafələrdə qərbdəki vaxt etibarilə şərqdəkindən geridirsə, onda bu qaydaya görə bunların sutqası bir-birinə bərabər olmuş olur. Siz təsəvvür edin, bunların sutkasını eyni fərqini götürsək, bunu yenə 21 mart götürsəkdir bu məqam üçün. O zaman bu bir neçə saatdan sonra 22 olacaqdır, hələ bu qalacaqdı 20 martda. Onda belə çıxır ki, yer kürəsində eyni obyekt arasında 2 sutka vaxt fərqi yaranacaqdır. Bu da təbii ki, düzgün bir yəni şərt deyil sadıq uşaqlarına görə. Sonra keçək 11-ci sualımıza. A məntəqəsində günəş şüalarının düşmə bucağı 38 dərəcə olarsa, günəşin zenitdə olduğu enliyi. Burada A məntəqəsinin qeydi düşmüyor burada. 30 dərəcə şimal enliyi götürsək, səhv eləmirəmsə 30 dərəcə şimal enliyi olmalıdır. Demək ki, A məntəqəsində günəş şüaları 38 dərəcə olarsa, günəşin zenitdə olduğu coğrafi enliyi təyin edin. Baxaq, 30 dərəcə şimal enliyində günəş şüaları 38 dərəcə düşür. Buradan demək, A-nı 30 dərəcə şimal enliyi götürsək, onda
Günəşin harada zenitdə olduğunu bilmədiyim üçün bunu plus minus qeyd edirik. Günəşin zenitdə olduğu indilik məlum deyil. Bərabərdə obyektdə 38 dərəcə günəş işığı və istiliyə düşüb. 90-dan 38 çıxanda demək burada 2, 14, demək 8-dən də 3 çıxanda 5, 52 qalır. Yəni burada belə çıxır ki, günəş 22 dərəcə cənub enliyindədir ki, burada 30-dan 22 cənub enliyi toplanır, 52 eləyir və 52 etdiyi müddətdə 90-dan 52 çıxanda cavabımızda 38 almış olur. Əgər A məntəqəsi 30 dərəcə şimal enliyində olarsa və bizim cavabımız olacaq C variantı. Sonra, yəni burdan aydın görünür də, belə deyək, 22 dərəcə cənub enliyində günəş zenitdə olarsa, 30 dərəcə şimal enliyində, 22 cənub enliyində arasında 52 dərəcə fərq var. Bura 90 düşürsə, 90-dan 52-sini çıxanda ayada neçə dərəcə qalacaq? 38 dərəcə qalmış olur. Keçək növbət suala. Bakı şəhər 12-ci sual. Bakı şəhərində yerli vaxtla saat 22:40, X məntəqəsində isə 16:20-dir. X məntəqəsinin yerləşdiyi coğrafi uzunluğu və saat qurşağını müəyyən edin. Demək, Bakı şəhərində yerli vaxtla saat 22:40-dır. Bakı haradadır? Bakı 50 dərəcə şərq uzunluğundadır. Bakıda 22:40-dır. X məntəqəsində isə 16:20-dir. Belə çıxır ki, X məntəqəsi Bakıdan geridədir. Hansısa bir uzunluqdadır, X uzunluğunda. Demək, ancaq qərbdə şərqdə olduğunu hələ bilmirəm. Sadəcə bilirəm ki, onda 16:20-dir. 16:20-dir. Nə qədər fərqimiz var? 22:40-dan çıxaq 16:20-ni. Burada 20 dəqiqələr 20 dəqiqədir, 40-dan 20 çıxanda. 22-dən də 16-sında 6 eləyir. Deməli, 6 saat 20 dəqiqə vaxt fərqi mövcuddur. Biz bilirik, 1 saat 15 dərəcədir. 6 saat neçə dərəcə eləyir? 6-nı 15-ə vursa 90 alacaq, düzdürmü? 90 dərəcə. Dəqiqə də 20 dəqiqədir. 1 dərəcəmiz 4 dəqiqədirsə, 20 dəqiqəmiz neçə dərəcədir? 4-ə bölsək, demək neçə olacaq? 5 olacaq. Deməli, 5 dərəcə əlavə eləyirik. Obyektlər arasında 95 dərəcə fərq var. Deməli, o Bakıdan 95 dərəcə qərbdədir ki, Bakıdan neçə saat geridir? 6 saat 20 dəqiqə geridir. O zaman Bakıdan 95 çıxıram, 50-dən çıxaq 95-i. 95-i, mənfi 45 alacaq. Burada məlum məsələdir ki, deməli, Bakı şərqdədirsə, obyekt artıq 45 dərəcə qərb uzunluğunda yerləşir. 45 dərəcə qərb uzunluğu, yalnız bir cavab da var. Sonra, məntəqə hansı saat qurşağındadır? 45 dərəcə qərb uzunluğunu bölək 15-ə, 1 saatin qiymətinə 3 eləyir. Təbii ki, 45, 0, 0. O, sadəcə qərb uzunluğunda olduğuna görə 24-dən həmin o 3-ü çıxıram. Çünki biz bilirik ki, Greenwich-dən sağa doğru 15, məsələn 30, 45 dərəcələr artdığı kimi saatlar da artır. Amma Greenwich-dən sola əksinədir. Dərəcələr artdığı kimi saatlar artmır, əksinə azalır. 15, Greenwich çünki 24-cü saatdır, bu olacaq 23-cü saat. Məsələn, 30 dərəcə qərb olur, 22-ci saat. Sonra 45 dərəcə qərb uzunluğu olur, neçə? Demək, 21-ci saat. Onda belə çıxır ki, bizim məntəqə 21-ci saat qurşağında yerləşmiş olur və nəticə etibarilə bizim cavabımız B variantı. Olmuş oldu. Keçək indi 13-cü suala. Bir uyğunluğu pozur. Görək nədir bu? Demək, burada yerin günəş ətrafında hərəkəti verilib. Görək, yerin günəş ətrafında hərəkəti ilə əlaqəli verilmiş hansı hadisə yanlışdır. Baxaq, burada demək, gecə-gündüzün uzunluğunun dəyişməsi. Təbii ki, gecə-gündüzün uzunluğu il ərzində dəyişir. Yayda gündüzlər uzun, gecələr qısa, qışda isə əksinə. Təbii ki, bu yerin bir dəfə günəş ətrafında hərəkəti nəticəsində baş verən təbiət hadisəsidir. Yerin günəş ətrafında hərəkətidir, deyək, bu yer kürəsi. Sonra, qütb gecə və gündüzlərinin baş verməsi bu da doğrudur. Çünki biz bilirik ki, 6 ay müddətinə yaxın şimal qütbü ətrafı və eyni zamanda cənub qütbü ətrafı bəzən uzun müddətli gündüzlər və ya gecələr müşahidə olunduğu hadisədir. Sonra, fəsillərin dəyişməsi il ərzində baş verən hadisədir, təbii ki. Muson küləkləri. Muson küləkləri necədir? Muson küləkləri, bilirsiniz ki, materik və okean arasında, şimal yarım kürəsində, Avrasiya və Şimali Amerikada yaranan küləklərdir. Yayda okeandan quruya, qışda isə qurudan okeana doğru əsən küləklərdir. Onun mənasını artıq izah eləmişik.
yəni müəllimlər də izah eləyir dəfələrlə, yəni muson küləkləri necə yaranır. Onu artıq bilirik. Yəni il ərzində baş verən təbiət hadisəsidir. Muson sözü mövsüm sözündən götürülüb, yəni fəsil anlayışı ilə əlaqəli bir sözdür. Elə oradan da müəyyənləşdirmək olar. Ayın yerə təsiri, ay əsasən yerdə qabarma və çəkilmə hadisəsinə səbəb olur. Belə deyək ki, ay ilə yerin eyni istiqamətdə qalan tərəflərində su qabarır. 6 saatdan sonra yer döndükdə qabarmış hissələr çəkilir, əks tərəf qabarır. Yəni hər 6 saatdan bir bu təbiət hadisəsində dəyişiklik baş verir. Bu da yerin öz ox ətrafında hərəkətinin nəticəsidir. Yəni burada demək D variantı bu uyğunluğu pozur. Çünki o yerin günəş ətrafında hərəkəti ilə yox, nə ilə əlaqədardır? Yerin öz ox ətrafında hərəkəti ilə. Keçək növbəti 14-cü sual. Yerin xəyal oxu orbit müstəvisinə 60 dərəcə meyilli olsaydı verilənlərdən hansı doğru olardı? Görək, 60 dərəcə meyilli olanda nə olur ki? Demək, yerin, bilirsiniz, xəyalı oxu, orbit müstəvisində 66,5 dərəcə meyillidir. Birdən 60 dərəcə meyilli olsaydı, maksimum neçə dərəcə meyilli ola bilərdi? Əgər 90 dərəcə meyilli olsaydı, heç vaxt fəsil olmazdı. Çünki həmişə günəş şüaları yerin mərkəzi hissəsində perpendikulyar olardı. Amma 66,5 dərəcə meyilli olduğu üçün günəş şüaları bəzən yerindən, yəni mərkəzdən şimala və cənuba 23,5 dərəcə dəyişir və qütb ətrafı əraziləri 66,5 şimal qütb dairəsindən şimala və 66,5 cənub qütb dairəsindən cənuba o qədər də çox istilik düşmür. İndiki vəziyyət belədir, amma 60 dərəcə meyilli olsaydı, o zaman 90-dan həmin o meyilliyi çıxanda bizim cavabımız tropiklərdə 30 qalardı və tropik xətləri 30-dan keçərdi. 30 dərəcə şimal inliyi və 30 dərəcə cənub inliyi. Bu zaman, demək, bu hissə aydındır yəqin ki, qütb dairəsi bəs neçədən keçərdi? Təbii ki, 60-ın özündən meyilliyin özü qədər əsasən 60 dərəcə. Bunun səbəbini aşkar şəkildə görmək olar. Məsələn, günəş 30 dərəcə şimal inliyində olanda 60 dərəcə cənub inliyinə günəş şüası düşmür. Çünki aralarında 90 dərəcə fərq var. Bura 90 düşürsə, onun 90 dərəcə aşağıda 0 bucaq altında düşür. Və ya əksini də təsəvvür etmək olar. Günəş 30 dərəcə cənub inliyində olanda 60 dərəcə şimal və ondan şimala günəş şüası düşənməz. Çünki 30 dərəcə cənub ilə 60 şimal arasında 90 fərq var. Bura 93-də 90-dan 90 çıxanda 0 qalır. Yəni bu cənub tropiki olsaydı. İndi gəlin cavablara baxın. Deyir, yay gündönümü günü Bakıya günəş şüalarının düşmə bucağı azalardı. Əksinə artardı. Niyə? Çünki Bakı 40 dərəcə şimaldadır. Əgər günəş 23,5-ə yox, yəni normalda bura gəlir də, 30-a yaxın olsaydı, onda bizə daha yaxın məsafədə olardı və yerlə günəşlə Bakı arasında cəmi 10 dərəcə fərq olardı. 90-dan 10 çıxardıq, 80 dərəcə bizə günəş şüası düşmüş olardı. Əgər bura düşmüş olsaydı yayda, bizə də 80 düşərdi. Amma hal-hazırda bura düşür deyə, bizə 73,5 düşür. Aramızda çünki 16,5 fərq var. Sonra B, bu yanlış fikir oldu da, gördüyümüz kimi düşmə bucağı azalmazdı, əksinə artardı. Tropik xətlərinin uzunluğu artardı. Tropik xətlərinin uzunluğu azalardı. Niyə? Çünki paralellər ekvatordan uzaqlaşdıqca uzunluqları kiçilir. Amma tropik işıqlanma qurşağının sahəsi genişlənərdi. Amma tropik xətləri ekvatordan uzaqlaşdığı üçün paralelin uzunluğu kiçilər. Çünki bu bir yer kürə şəklindədir ona görə. Ekvatordan uzaqlaşsa paralellərin uzunluğu kiçilir. Burada aşkar şəkildə görünür. Sonra artmazdı təbii ki, bu da yanlışdır. Qış gündönümü günü Antarktida daha çox işıq və istilik alardı. Qış gündönümü günü 22 dekabrdır, düzdürmü? Hal-hazırda günəş 23,5 dərəcəyə qədər cənuba inir. O zaman 30-a qədər cənuba inirdi. Əgər 30-a qədər cənuba insəydi, o zaman bəli, Antarktida çox işıq və istilik alardı. Çünki demək ki, daha artıq, 6,5 dərəcə daha artıq alardı. Çünki daha çox yaxınlaşmış olardı Antarktida və onda bizim cavabımız olur C variantı, bu düzgün fikirdir. Sonra mülayim işıqlanma qurşağının sahəsi artardı, əksinə azalardı. Çünki hal-hazırda mülayimlər 23 ilə demək 66,5 arasındadır. Amma onun zaman 60 ilə 30 arasında olardı. 60 ilə 30 arasında 30 dərəcə fərq var. 66,5 ilə 23,5 arasında isə demək 43 dərəcə. İndiki vəziyyətdə daha mülayim daha genişdir. Sonra qütb dairələrinin uzunluğu kiçilərdi. Qütb dairələrinin uzunluğu genişlənərdi. Çünki 66,5 şimal qütbünə yaxındır və ya 66,5 cənub qütbünə daha yaxındır. Amma 60 ekvatora daha yaxındır. Yəni biraz daha mərkəzə daha yaxındır. 66,5-ə nisbətən təbii ki.
O zaman 60 dərəcəlik paralel 66.5-dən daha uzundur. Bu zaman qütb dairələrin uzunluğu kiçilməzdi, əksinə uzanardı. Və bizim cavabımız olmuş oldu o zaman, demək, nə C variantı. Sonra keçək növbəti suala. Növbəti sualımız 15-ci sualdır. 15-ci sualımız belədir. 3-cü və 21-ci saat uşaqlarının Greenwich meridianından daha uzaq məsafədə yerləşən kənar meridianları qeyd eləyək bunları. Demək, bu Greenwich meridianı neçənci dərəcədir? 0. O 3-cü saat uşağı 15-ci çevrandan neçə edir? 45. Onun tərəfləri neçədir? 37.5 kənar meridianları və 52.5. Bəs 21-ci saat uşağı hansı coğrafi uzunluqda yerləşir? 24-dən 21-i çıxsa 3 edir. 3-ü də 15 avranda 45 edir, amma qərb uzunluğu. O da 45 dərəcə qərb uzunluğundadır. Onun da Greenwichə yaxın meridianı eləyəcək 37.5 37.5 və 52.5 52.5. Kənar meridianı olur birində, yəni 45 dərəcə şərq uzunluğunda. Kənar meridianı olur 52.5 dərəcə şərq, digərində isə 52.5 dərəcə qərb. Aralarında bu qədər fərq olduğu üçün 52.5 qərb ilə 52.5 şərqi toplasaq, bizim cavabımız olacaq nə qədər? 105, 105-i də 15-ə bölsək, 7 saat fərq edir. Yəni cavabımız 7 olacaq, B variantı. Sonra, keçək 16-cı saata. 16-cı suala. 85 dərəcə şərq uzunluğu ilə 85 dərəcə qərb uzunluğu arasında neçə qurşaq vaxt fərqi mövcuddur? Qurşaq vaxt fərqini müəyyən edin. Birinci baxaq, demək, biri Greenwich-dən 85 dərəcə şərqdədir. Digəri isə Greenwich-dən 85 dərəcə qərb uzunluğundadır. Baxaq, 85 dərəcə şərq uzunluğu. 1 saat 15 olarsa 85 dərəcə coğrafi uzunluq neçə saat olar? Təbii ki, yəni 85-in içində neçə 15 mövcuddur. Onu təyin edək. 85 bölünsün 15. 7, 5 dəfə. 5, 15-in 75. Qalıq 10 qaldı. 10 qalıq olduğuna görə, demək, 10 qalıq olduğuna görə 7.5-dən böyükdür. 7.5-dən böyükdür. O zaman 5-in üzərinə 1 əlavə edirik. Bizim cavabımız, onda bu cavabımız olacaq neçə? 6. Demək, 85 dərəcə şərq uzunluğu 6-cı saat qurşağında yerləşir. Keçək 85 dərəcə qərb uzunluğu. Eyni ilə o da Greenwich-dən təbii ki, sol tərəfdədir. 6 saat geridir. Greenwich 24-cü olduğuna görə eyni dərəcələr bölmüşük. Sadəcə qərbdədir deyə 24-dən çıxmalıyıq 6-nı. Bu da 18-ci saat qurşağında yerləşir. Biri 6-cı saat, biri də 18-ci saat qurşağında yerləşir. Hər ikisi Greenwich-dən biri 6 saat geridir, digəri isə 6 saat. İrəlidir, təbii ki, obyektlər arasında qurşaq vaxt fərqini soruşursa, qurşaq vaxt fərqini, o zaman biz onlar arasında 12 saat vaxt fərqi olduğunu deyə bilərik. Yerli vaxt fərqini soruşsaydı, nə edəcəkdim? 85 şərq uzunluğu ilə 85 qərb uzunluğunu toplayıb, sonra demək 15-ə bölüb saatı və qalıq dərəcəsini isə 4-ə vuraraq dəqiqəsini müəyyənləşdirəcəkdim, əgər tam bölünməsə. İndi isə 17-ci suala baxaq. Uyğunluq pozulmuşdur. Demək, birincidə verilib Afrika qitəsi 3 işıqlanma qurşağında yerləşir və qarşısında doğru yazılıb. Görək, həqiqətən belədirmi? Demək, Afrika materiki bilirsiniz ki, yerin mərkəzi hissəsində yerləşir və mərkəzi hissəsində yerləşdiyinə görə ekvator xətti onu təxminin 2 bərabər hissəyə bölür. Yəni, Afrikanın şimal ucqar nöqtəsi ilə cənub ucqar nöqtəsi demək olar ki, ekvatordan təxmini olaraq eyni məsafədədir. Cənub ucqar nöqtəsi 35 dərəcə şimal, şimal ucqar nöqtəsi isə 37 dərəcə şimal indiyində yerləşir. Demək belə. Afrikanın şimal hissəsindən şimal tropik xətti, cənub hissəsindən isə cənub tropik xətti keçir. Mərkəzi tropik işıqlanmadadır, tropikdə. Şimalı şimal mülayimə düşür. Cənubu da cənub mülayimə. Yəni 23.5-dən cənubda qalan hissəsi cənub mülayimdədir. 23.5 şimalda qalan hissəsi isə şimal mülayimdə yerləşir. Deməli bu düzgündür. Düzgündür və qarşısında da doğru ifadəsi yazılıb. Deməli burada uyğunluq pozulmamışdır. Deməli biz bu variantı seçə bilməyəcəyik. Sonra keçdik ikinciyə.
uzaqlaşdıqca yerin öz oxu ətrafında hərəkət sürəti azalır. Bu doğru fikirdir. Çünki ekvator ən uzun paraleldir, amma digər paralellərlə, qısa paralellərlə eyni müddətə, 24 saata demək bir dəfə dövrəni tam fırlanmış olur. Yəni yerin öz oxu ətrafında tam dövr etmiş olur. Demək buradan belə nəticəyə gəlir ki, yəni ekvatorda məsafə uzundur, amma qısa paralellərlə eyni vaxtda fırlandığı üçün ekvatorda hərəkət sürət daha böyükdür. Təxmini olaraq belədir. Ekvator boyu ərazilərdə hər demək saniyədə yer kürəsi təxminən 464 metr. Mülayim enliklərdə, yəni 50 dərəcə şimal enliyində 250 metr və qütblərdə isə 0 metr demək fırlanmış olur. Bu doğru fikirdir. Sürət həqiqətən azalır, amma qarşında yanlış yazılıb. Əslində doğru fikir idi. Demək burada uyğunluq pozulub. Bunu götürəcəyik. Demək belə. Sonra keçirik üçüncüyə. Mülayim işıqlanma qurşağının sərhədlərində günəşin maksimum düşmə uzaq fərqi 43 dərəcədir. Görək mülayim işıqlanma qurşağının sərhədləri hansılardır? Biz bilirik ki, tropik işıqlanma qurşağının sərhədləri belədir. 23,5 dərəcə şimal və 23,5 dərəcə cənub. Cənub. Mülayimlər isə 66,5 dərəcə şimal qütb dairəsi ilə şimal tropiki arasında qalır. Təbii ki, cənub mülayimdə 23,5 cənub tropiki ilə cənub qütb dairəsi arasında, yəni 66,5 dərəcə cənub enliyində qalan hissədir. Bura mülayimdir. Digər şimal hissədə də bu hissə mülayimdir. Mərkəz isə tropikdir. 66-dan 90-a qədər olan hissələr qütb işıqlanmasıdır. Təbii ki, bu hissə qütbdür. Qütb işıqlanması. Qütb işıqlanması. İndi bizə mülayim lazımdır. Mülayimlər arasında həm şimalda, həm cənubda, demək 66,5 ilə 23,5 arasında nə qədər dərəcə fərqi mövcuddur? 43 dərəcə fərq mövcuddur. Baxaq şimal və ya cənub mülayimlərdə bir tərəf tropik xəttinə düşür. Burada maksimumu hesablamağa ehtiyac yoxdur. Çünki günəş zenitdə olur. 90 dərəcə bucaq altında düşür. İndi görək 66-lara günəşin maksimum düşmə bucağı nə vaxtdır? 66 dərəcə şimal enliyi ilə günəşin ən yaxın olduğu vaxt günəş 23,5 dərəcə enlikdə olduğu vaxtdır. O zaman 23,5-in üzərinə 90 düşürsə, 90-dan çıxaq. 66,5. Bundan da çıxaq 23,5. Çünki günəş ona 23,5 dərəcə yaxınlaşıb. 66,5-dən 23,5 çıxanda gördüyümüz kimi məntəqələr arasında 43 dərəcə fərq olduğu üçün demək 66,5-in üzərinə günəş şüası 47 dərəcə bucaq altında düşür. Bura 47 dərəcə bucaq altında düşür. Və bu zaman maksimumlar arasında fərqi hesablayaq. 90 demək tropikin üzərindədir və günəş tropikin üzərində olanda 66,5-ə də günəş şüaları neçə dərəcə bucaq altında düşmüş oldu? 47 dərəcə bucaq altında düşmüş oldu. 90-dan 47-sini çıxanda təbii ki neçə olacaq? 43 olacaq. Bu düzgün fikirdir. Amma qarşısında nə yazılıb? Yanlış yazılıb. Deməli biz bunu götürəcəyik. Bunu götürdük. Bu ikini də götürmüş olacağıq. Niyə? Çünki 2 də yerin öz oxu ekvatordan uzaqlaşsa yerin öz oxu ətrafında hərəkət sürəti azalır. Təbii ki bu düzgün fikirdir. Doğru qarşısına yazılmalı idi, yanlış yazılıb. Sonra keçirik 4-cüyə. Şeh və qrov yerin günəş ətrafında demək fırlanması nəticəsində yaranır. Bilirsiniz ki şeh bir gün ərzində, qrov da eyni zamanda bir gün ərzində formalaşan yağıntı növüdür. Demək gecə vaxtı yer səthi soyuyur. Günəş şüası yəni dayandığı üçün gecə yer səthi soyuyur, yer öz istiliyini itirir. Yer səthi soyuq yer səthi ilə təmas edən hava da soyuyur və nəticə itibarilə havadakı su buxarı kondensasiya edərək yer səthinə qonursa, yəni buxardan maye çevrilərək müsbət temperatur şəraitində yer səthinə qonursa bu şehdir. Əgər sublimasiya baş verirsə, yəni gecə temperatur sıfır və ondan aşağı düşürsə, bu zaman su maye halında deyil, donmuş halda düşür və qrov yaranır. Təbii ki, bu gecə gündüzün nəticəsidir. Amma burada yazılıb yerin günəş ətrafında hərəkət nəticəsidir. Təbii ki, burada doğru yazılıb, əslində yanlışdır bu fikir. Bu uyğunluq burada pozulub. Bunu da götürə bilərik. Sonra gəlirik 5-ciyə. Yerin öz xəyali oxu ətrafında fırlanması, yəni ki, qabarma və çəkilmə hadisəsinə təsir edir.
Burada İngiltərə və Ekvador bir işıqlama, bir də digər sual idi, təbii ki, ona keçməyənə. Yerin öz xəyalı oxu ətrafında fırlanma sürəti qabarma çəkilmə hadisəsinə təsir edir. Uşaqlar bildiyimiz kimi yerlə ay eyni istiqamətdə qalanda, yəni aydan bir xəyali xətt çəksək, yerdən keçən o xəyali xətt boyunca ayla eyni istiqamətdə olan tərəflərdə qabarma olur, əks tərəfdə isə çəkilmə. Hər 6 saatdan bir yer 90 dərəcə dönür və yerin aya tərəf olan hissəsi tamamilə dəyişir və təbii ki, əvvəl qabarmış ərazilər çəkilməyə başlayır, çəkilmiş ərazilər ay ilə eyni tərəfdə qalan hissələr isə yenidən qabarmış olur və nəticə etibarilə yerin öz xəyali oxu ətrafında fırlanması ayın təsirinə, yəni qabarma çəkilmə hadisəsinə səbəb olur. Bu doğru fikirdir. Amma bizdə uyğunluq pozulmuşdur deyə bizə cavab istəyir. Bu səbəbdən 5-i də götürməyəcəyik, 1-i də götürmədik. Və 6 İngiltərə və Ekvador bir işıqlanma qurşağında yerləşən ölkələrdir. Bəli, bu düzgün fikirdir. Niyə? Çünki İngiltərə Greenwich meridian kəssə də Greenwich tropik və yaxud qütb dairəsi deyil. Nə 23,5 kəsib, nə də 66,5. Onların arasında yerləşdiyi üçün mülayimə düşür. Bundan başqa Ekvador da elə həmsin elədir. Ekvador ekvator xətti kəssə də o da işıqlanma qurşağının sərhədinə ayrılan bir xətt deyil. 23,5 şimal və 23,5 cənub arasında yerləşir Ekvador ölkəsi. Bu da onun tropikdə yerləşdiyini deməyə əsas verir. İngiltərənin də mülayimdə. Amma qarşısında yalnız yanlış yazılıb. Demək, burada da uyğunluq pozulub. Əslində bu düzgün yazılmalı idi. Demək, bizim cavablarımızdan 1 və 5 yanlış, yəni deyil, doğru cavabdır və bunu götürməyəcəyik. Baxaq 1 ilə 5-in olduğu variantları silsək. Bizdə hansı cavablar alınacaq? 1 və 5'in olduğu cavablar, demək olan cavablar silinir. Bu cavablar getdi. 5'in də D variantındadır. Onda biz 2, 4 və 6'nı seçə bilərik. Əslində 3 də qarşısında yanlış yazılıb. Yanlış yazılmamalı idi. Çünki o doğru fikir idi. Onu da götürə bilərdik. Sadəcə burada seçilmiş suala görə cavabımız 2, 4 və 6'dır. Bu hissəni də silək. Keçək növbəti sualımıza. Növbəti sualımız 18-ci sual belədir. Sxema əsasının A məntəqəsindən 200 dəqiqə irəlidə və 2 saat 20 dəqiqə geridə olan B və C məntəqələri müvafiq olaraq hansı coğrafi uzunluqda yerləşir? Baxaq burada. Demək A məntəqəsi 22 dərəcə şərq uzunluğundadır. Çünki Greenwich-dən sağ tərəfdədir, şərqdədir. Demək A məntəqəsindən 200 dəqiqə irəlidə B məntəqəsi var. 200 dəqiqə. 1 dərəcə 4 dəqiqədir. Düzdür mü? 200 dəqiqə neçə dərəcəyə bərabərdir? X dərəcəyə bərabər. 4x bərabərdir 200. 200 buradan da 200 dəqiqəni 4-ə bölsək cavabımız neçə alınacaq? 50 dərəcə. Deməli buradan belə bir nəticə çıxardıq ki, B məntəqəsi buradan 50 dərəcə irəlidədir. Onda bunun üzərinə 50 gəlirəm. Cavabımız olur neçə? Demək 72 dərəcə şərq uzunluğu. B 72 dərəcə şərqdədir. İndi isə keçək digər C məntəqəsinə. C məntəqəsi isə ondan 2 saat 40 dəqiqə geridədir. 2 saat bilirsiniz hər saatımız 15 dərəcədir. Yəni dünya 1 saat 15 dərəcə fırlanır. 2 saata nə qədər fırlanır? 30 dərəcə. 40 dəqiqədə 1 dərəcənin qiyməti 4 dəqiqədir. 40-ı da 4-ə bölsək 4-ə bölsək 10 dərəcə də buradan inir. Ümumilikdə 30 2 saata görə 30 dərəcə, üstəgəl 10 dərəcə də buradan, deməli 40 dərəcə fərqlər var. İndi C-nin uzunluğunu tapanda təbii ki, C geridədir saatda. 22-dən çıxacağıq neçəni? 40-ı. Demək burada neçə qalacaq? Təbii ki, burada mənfi olur. Biz bilirik ki, uzunluqlarda mənfi ola bilməz. Niyə? Çünki dünyada coğrafi uzunluqlar müsbətdir. Sağa da, sola da. Sadəcə olaraq qərb və ya şərqə keçəndə belə bir statistik məlumat əldə edə bilərik. Buradan alacağımız cavab demək nə olacaq? 40-dan 22-ni çıxacağıq. Burada neçə alınacaq? 18 alınacaq. 18 alınma mənfi. 18 alınanda təbii ki biz onu mənfi alındığına görə nə uzunluğu yazırıq? Qərb uzunluğu.
Çünki 22'dən 40 dərəcə qərbə gedəndə 22 dərəcə şərq zonundan 18 dərəcə qərb uzunluğuna çatmaq mümkündür. Bu da məntəqələrin yerləşdiyi coğrafi uzunluqlardır. Onu da müəyyənləşdirmiş olduq. Buradan onların yerləşdiyi saatlar da tapa bilərik. 72-ni biz 15-ə bölsək, demək 4 dəfədir, amma qalıq 12 qalır, 60 alınacaq. Qalıq 12 olduğunu, 7,5-dən böyük olduğunu, bu 5-ci saat uşağına uyğun gələcək. 18 dərəcə qərb uzunluğu isə demək 23-cü saata uyğun gəlir. Niyə? Çünki 15 dərəcə qərb uzunluğuna daha yaxındır. 15-ə bölsək 18-i 1 edir. Onu da 24-dən, yəni 24-cü saat kuşağından çıxsaq, bu da olacaq neçənci saat? 23-cü saat kuşağı. Düz saat kuşağını soruşmur, amma yenə də biz onu da təyin etmiş olduq. A özü 22-dədir. 22-ni 15-ə böləndə bir dəfədir. Çıxanda isə demək bir dəfədir. O 22-dən 15 çıxsaq, demək neçə qalacaq? 7 qalacaq. 7 də 7,5-dən kiçikdir deyə onda elə o hansı saat kuşağına aiddir? Birinci saat kuşağına aiddir. Bunun əlavə sual kimi də belə deyək, izah elədim. İnanıram ki, bir faydası olar. Sonra gəldi 19-cu suala. 40 dərəcə cənub enliyində yerləşən və şimala doğru meyilli 14 dərəcə olan dağ yamacında qış gün dönümündə günəş şüalarının düşmə bucağını hesablayın. Birinci məntəqəni təsəvvürümüzdə canlandırmaya çalışaq. Məntəqə yerin mərkəzindən ekvatordan demək 40 dərəcə cənubda yerləşir. Demək bu ekvator xəttimiz, bu da məntəqə 40 dərəcə cənub enliyindədir. Amma məntəqədə bir əlavə bir nüans var ki, o şimala doğru meyillidir. Neçə dərəcə? 14 dərəcə. Belə olan təqdirdə biz məntəqənin coğrafi enliyindən 40-dan həmin 14-ü çıxmalıyıq. Demək burada qalacaq neçə? 6, burada da 3 qalmışdı, onun 26. Əslində məntəqə 26 dərəcə cənub enliyində deyil, amma 26 dərəcə cənub enliyində nə qədər günəş şüası və istiliyi düşürsə, 40 dərəcə cənub enliyində 14 dərəcə şimala meyilli olan, yəni günəşə tərəf meyilli olan məntəqəyə də bir o qədər işıq və istiliyi düşmüş olacaq. Sadəcə məntəqə buradadır, amma meyilli günəşə çevrildiyi üçün 40 dərəcə cənub enliyindən 14 dərəcə daha artıq işıq və istilik almış olacaq. Deyir ki, bu yerləşən və şimala doğru meyilli 14 dərəcə olan dağ yamacında qış gün dönümü. Qış gün dönümü günəş haradadır? 23 tam 10'da 5 dərəcə şimal, demək cənub enliyində. 22 dekabr tarixində. Güneş cənub tropikində zenitdədir. Görək məntiqinin obyektin arasında neçə dərəcə fərq var. Eyni ilə qeyd elədiyim kimi 26'ya düşən istilik məhz bu məntəqədə o qədər miqdarda düşmüş olacaq. 23 tam 10'da 5 ilə 26 arasında nə qədər dərəcə fərqi var? Demək burada gördüyümüz kimi haradasa 2 tam onda 5 dərəcədir. 26 tam 26, bu da 23 tam onda 5. 5 buradan, buradan da 5 kaldı 2. 2 tam onda 5 dərəcə. Doğrudur. 90'dan da 2 tam onda 5 çıxanda demək bizdə cavabımız alınacaq neçə? 87 tam onda 5. 87 tam onda 5 dərəcə. Məhz bu qədər işıq və istilik almış olur. Yəni daha artıq istilik alır. Əslində o şimala meyilli olmasaydı nə qədər alacaqdı? 23 tam onda 5 cənub ilə 40 dərəcə cənub enliyi arasında olacaqdı məsafə 16 tam onda 5. 90'dan da 16 tam onda 5 çıxacaqdı. Qalacaqdı 73 tam onda 5. Əgər meyilli olduğuna görə onun üzərinə daha artıq işıq və istilik düşmüş oldu. Nə qədər artıq işıq və istilik düşdü? Meyilli demək olan qədər. Elə buradan da 73 tam onda 5'in üzerine 14 tam onda 5 gelsek, yani 41. 40 derece cənub enliyinə düşen ışık ve istiliği alıp üstlerine meyilli bucağın gelse yine de eyni miqdarda demek ışık ve istiliğin düştüğünü müşahede edebiliriz. Demek bizim cevabımız oldu hansı? 87 tam onda 5. 87 tam onda 5. Bizim cevabımız budur. Sonra növbəti sonuncu suala keçək. 20-ci sual belədir.
Tayvan adasında 8. saat kuşağının səyahətə başlayan gəmi kölgənin ildə bir dəfə sıfıra bərabər olduğu paralel boyunca şərq istiqamətində hərəkət edərək yerli vaxtı 12. saat kuşağından 1 saat irəli olan A məntəqəsinə çatdı. Verilənlərə əsasən cədvəl tamamlandı. Görək biz bu məntəqənin harada olduğunu müəyyənləşdirə biləcəyikmi? Demək, məntəqə 180 dərəcəli meridiandan 1 saat irəlidədir. Niyə? Çünki 180 dərəcəli meridian neçənci saat kuşağıdır? 12-ci saat kuşağıdır. 12-ci saat. 0-24 olanda onun tam tərsi olan 180 dərəcəlik də 12 saat fərqə malik olur. Bu səbəbdən 180 dərəcə şərq uzunluğundan 1 saat irəlidədir. 1 saat irəlidədirsə deməli ondan sağdadır. Neçə dərəcə? 15 dərəcə. Sağdadır. Yəni 165 dərəcə qərb uzunluğudur. Biz bilirik ki, Qrinviçdən sağa 180-ə qədər buradan qeyd eləyək Qrinviçi 180-ə qədər şərqdir. Qrinviçdən sağa 180-ə qədər şərqdir. Amma onu digər tərəfə keçdiyisə artıq nə olur? Qərb yarımkürəsi olur. Demək, məntəqə 165 dərəcə şərqdə yerləşən bir ərazidir. O 8-ci saat kuşağı səyahətə başlayan gəmi kölgənin ildə bir dəfə sıfıra bərabər olduğu bildiyimiz kimi Tayvan adası şimaldadır və 8-ci saat kuşağında yerləşir. 8-ci saat kuşağı 120 dərəcə şərq uzunluğudur. 120-ni 15-ə böləndə çünki 8 edir. Hər saatımız 15 dərəcədir. 120 dərəcə şərq uzunluğu 8-ci saat kuşağından gəmi səyahətə başlayıb sağa doğru hərəkət edib. Hansı paralel boyunca? Günəşin bir dəfə maksimum 90 dərəcə buzaq altında düşdüyü, yəni kölgələrin ildə bir dəfə sıfıra bərabər olduğu paraleldən biz bilirik ki, paralellərdə o zaman kölgə sıfıra bərabər ola bilər ki, günəş 90 dərəcə düşsün. Günəşin 90 dərəcə düşdüyü paralellər 23,5-lərin arasıdır. Amma 23,5 şimal və cənub tropiklərin üzərində yalnız ildə bir dəfədir. Tayvan şimalda olduğuna deməli məntəqə hansı paralelin üzərindədir? Şimal tropik xəttinin üzərindədir. 23,5 şimalda yerləşir. Demək, Tayvandan səyahətə başlayan gəmi gəlib 165 dərəcə qərb uzunluğuna çıxıb. İndi biz bildik ki, məntəqənin coğrafi koordinatı 23,5 dərəcə şimaldır. Çünki kölgə ildə bir dəfə sıfıra bərabər olub, yəni günəş maksimum düşüb. Və 180 dərəcəlik 12-ci saat kuşağından 1 saat irəlidədir. O da 15 dərəcə irəlidə olmaq deməkdir. 180-dən də sağa doğru qərb yarımkürəsidir və onun 180-dən uzaqlaşdıqca mütləq dərəcələr kiçilir. Çünki sıfıra yaxınlaşırsan, sıfırdan 180-ə qədər dərəcələr artır, 180-dən sıfıra qədər dərəcələr azalır. O zaman məntəqənin coğrafi uzunluğu isə 165 dərəcə qərb uzunluğu olmuş olur. İndi isə cavabları müəyyənləşdirək. A məntəqəsinin coğrafi koordinatları artıq biz onu yazmışıq. 23,5 şimal, 165 dərəcə qərb uzunluğu. Gəminin hərəkət etdiyi okean bildiyimiz kimi Tayvan adası Sakit okeandadır və ümumiyyətlə 180 dərəcəli meridianda Sakit okeanı kəsir. Şimal tropikidə həmçinin söhbət Sakit okeandan gedir. Sakit. Məntəqənin məxsus olduğu ölkə 180 dərəcədən 1 saat irəli 15 dərəcə şərq 165 dərəcə şərq qərb uzunluğunda üzrülürsən yerləşən məntəqə xəritədən də görə bilərik tropik xətt üzərində hansıdır? Havay adalarıdır. Havay adaları. Məntəqənin məxsus olduğu ölkə Havay adalarını bildiksə əgər biz həmin məntəqənin məhz Amerika Birləşmiş Ştatlarına məxsus olduğunu anlayırıq artıq. Sonra yerləşdiyi saat kuşağı da 165 dərəcə qərbdir. 165-i 15-ə bölürük. Demək, neçə dəfə edir? 11 dəfə. Amma bu qərbdədir deyə 24-cü saat kuşağından çıxacağıq 11-i. Olacaq bizim cavabımız 13. Onda məntəqə neçənci saat kuşağında yerləşir? 13-cü saat kuşağında yerləşmiş olur. Bununla da quizimizin 20 sualının izahı tamamlanmış oldu. Sağ olun. Növbəti izahlarda görüşərik.